17-18 ildir veteranlıqla pensiyalı. Bax, nə dərəcədə düzgündür. Mənim əlimdə bu qədər sənədlər. O kişi də oturur stolda, adamı qəbul eləyir. Bax, belə-belə stolda fırlanır. İndi düzdür, bilmirəm, çıxardıblar, nə edib, mən başa düşə bilmirəm. Bu adam necə adamı, kim təyin edib bura, mən bilmirəm. Bu kişinin anladı. Sən nəyə görə anladısan bu kişinin? Bu günlərin bu kişi fakt haqqıdır bu. Uca rayon sakini olan Kamil Qasımov bildirir ki, onun atası Fərhad Qasımov ikinci qrup mülkü əlildi. Deyir ki, atası uzun illərlə dəmir yolunda çalışıb, 2006-cı ildə beyin iflici keçirib. 2021-ci ilə qədər isə ikinci qrup əlilik müavinəti alıb. Danışır ki, atasının əlilik müavinəti Azərbaycan Respublikası Dövlət Sosial Müdafiə Fondunun Uca rayon şöbəsinin rəhbəri tərəfindən dayandırılaraq əmək pensiyası ilə əvəz edilib. Vətəndaş buna narazılığını bildirir və aidiyyatı qurumlar tərəfindən məsələnin həll edilməsini tələb edir. Təfərrüatlar video reportajda. Mənim atam 2006-cı ildən ikinci qrup əlildir. İş yerində, işlədiyi yerdə dəmir yolunda işləyib, işlədiyi yerdə beyin iflici keçirdib və 2006-cı ildən 2021-ci ilə qədər ikinci qrup veteranlıqla pensiya alıb atam. Atam da bu vəziyyətdədir. Bir tərəf işləmir, gözü görmür. Mənim atamın 2021-ci ildə pensiyası dayandırıldı. Və biz də müraciət elədik müəyyən orqanlara. Həkimə getdik, balinsiyaya getdik, DSMF-yə getdik. DSMF-də Gülüşov Fərhad atamı qəbul eləyib, atama sənədlərinə baxıb və görüb ki, doğrudan da bu kişi 2006-cı ildə ikinci qrup əlil olub. Bütün bu sənədlərə baxmayaraq, mənim atamın pensiyasını bərpa eləmirlər. Baxın, Bakı təyin eləyib ki, müddətsiz ikinci qrup əlil. Düzdür? Və atam doğrudan da, baxın, bu da əlillik vəsiqəsi. Baxın, ikinci qrup atam əlildir. Mənim atamı burada aldadıblar, nə eləyiblər, mən bilmirəm. Atama burada aldadıblar, bilmirəm, əməyə keçirdiblər ki, sən gəl, yaşın tamamdır, sən əmək düşür, əmək pensiyasına keçir. Sonra da təklif eləyib ki, əgər bacarırsansa, həmən bu Gülüşov Fərhad, bacarırsansa, qardaş, sənədləri o təzdən topla, sən keçəcəksən ikinci qrup veteranlığa. Baxın, mənim atamı Bakı təyin eləyib, indi atam bu sənədlə aparıram ora. Atam qəbul eləmirlər. Deyirlər ki, biz mümkündür, sənin atıva bu düşmür. Baxın, bunu Bakı təyin eləyib. Beyin iflici, sol göz görmür, bir tərəf işləmir mənim atamın. Danışmağa da hey yoxdur atamın. Bax, bu nə dərəcədə düzgündür? Bir insafları olsun da, bu qədər atamın bu qədər məktubları, bu qədər sənədləri, baxın, baxa bilərsiniz. Nə qədər burada sənədlər var. Heç biri atama baxmır. Bu nə deməkdir? Atam özü də dövlət işində işləyib, dəmir yolunda işləyib, paraliş keçirdib, 40 ildə stajı var kişinin, gətirib kişiyə 200 manat pensiya təyin edib. Mənim atam alırdı ikinci qrup 345 manat, indi mənim atam alır 200 manat. Gülüşov Fərhad, sən nəyə görə, mənim atamı bax, savadsız adamdır, sən nəyə görə o kişini alladırsan və onu keçirdirsən əməyə, indi 200 manat alır. Mənim atam halbuki 17-18 ildir veteranlıqla pensiyalı. Bax, nə dərəcədə düzgündür. Mənim əlimdə bu qədər sənədlər. O kişi də oturur stolda, adamı qəbul eləyir. Bax, belə-belə stolda fırlanır. İndi düzdür, bilmirəm, çıxardıblar, nə edib, mən başa düşə bilmirəm. Bu adam necə adamı, kim təyin edib bura, mən bilmirəm. Bu kişinin anladı. Sən nəyə görə anladısan bu kişinin? Bu günlərin bu kişi fakt haqqıdır bu. Haqqıdır. Dövlət işində işləyib. Dəmir yolunda işləyib. Canın qoyub orada. Siz bunun haqqını kəsirsiniz. Nə dərəcədə düzgündür? Biz dərdimizi kimə deyək? Bu günlərin Bakı bunu təyin edib ikinci qrup veteran. Gedir ora atam. Atamı yola verirlər yalanla. Mən üzümü tutub buradan müəyyən orqanlara deyirəm ki, xahiş edirəm artıq dərəcədə. Bizim bu uca rayon DSMF-yə nəzarət eləsinlər və buranı yoxlasınlar doğrudan da. Nə məqsədi var idi ki, bu kişi əlillik pensiyası ala-ala bu kişinin əlilliyini dondurub bu kişiyə əmək pensiyası təyin edir. Bu da nə məqsəd? Bunların nə məqsədi var idi ki, bizim cənab prezident təyin edib buna bu kişiyə, qardaş, ikinci qrup əlil, burdaylar deyir ki, düşmür. Mən əlimdə sənətin faktdır. Mən bu kişi neçə ildir alır da bunu? 17-18 ildir alır, düzdür.
İndi bu kişinin allalırlar. Nəyə görə? Məqsəd nədir? Biz heç nə başa düşmürük. Biz mən açığın deyim, atam müəyyən orqanlara müraciət edib. Baxın, bax sənədlər hamısı əlimizdə. Hamısı da deyir ki, bəli, sizin sizə düşür. Baxın, məktublardır hamısı. Sizə düşür, ancaq burada deyirlər ki, düşmür. Xahiş edirəm artıq dərəcədə sizdən müəyyən orqanlara özümü tutub deyirəm ki, mənim bu xəstə atamın haqqını bərpa eləsinlər. Haqqıdır. Əziyyət çəkib. Dəmir yolunda zulüm çəkib. Neçə il 40 il distajı var bu kişinin haqqını yeyirlər. Niyə görə? Nəyə görə? Bu da Azərbaycan vətəndaşıdır da. Mən də bu kişinin oğluyam da. Düzdür. Mən gücüm çatmır bu kişinin aparım malcə elətdirəm. 200 manat verir. Əmək aldadıb veriblər ha onu. Aldadıblar çünki sənə düşür. Narahat olma gedib keçərsən. Gedib yazıb pozarsan nə edərsən keçərsən təzədən ikinci qrupa. İndi də gedirlər alıb əlində sənəti deyir ki düz gəlmir. Sən əməyə keçmisən. Əməkdən ala bilməzsən. Bu mən atamın haqqını yeyirlər. Olmaz belə şey. Xahiş edirəm sən artıq dərəcədə bu işlə ciddi nəzarət eləsinlər. Çox xahiş edirəm. Xəstə atamdır. Gücüm çatmır mən bu kişini aparam. Hər balinsiyə həkim aparanda doğrudan deyirəm, yəni gücüm çatmır. Xahiş edirəm alırdı öz pensiyasını, öz pensiyasını da özün müalicə olunurdu. Xahiş edirəm aidiyyəti qurumlardan köməkli eləsinlər və düzgün araşdırma aparsınlar. Artıq dərəcədə çox xahiş edirəm. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin mətbuat katibi Tural Qurbanov tərəfindən kanalımıza bildirilib. Stat: Qasımov Fərhad Nəsiboğlunun əlilliyi 27 yanvar 2022-ci il tarixində elektron sistem üzərindən qiymətləndirilmişdir. Qiymətləndirmə zamanı onun hazırki diaqnozunun əlilliyin və sağlamlıq imkanları məhdudluğunun müəyyən olunması meyarlarına dair əsasnaməyə uyğun olaraq aşağı ətrafların parezi, çana orqanlarının funksiyalarının pozulması bəndinə uyğun gəldiyi üçün vətəndaşa ikinci qrup müddətsiz əlillik təyin edilmişdir. Statın sonu.